Babasil çoxlarının danışmaqdan çəkindiyi, amma cəmiyyətin böyük hissəsini əhatə edən geniş yayılmış proktoloji xəstəlikdir. Təəssüf ki, pasientlərin əksəriyyəti yalnız ağrı gücləndikdə və ya qanaxma başladıqda həkimə müraciət edir. Halbuki babasil erkən mərhələdə asanlıqla nəzarət altına alınan bilən bir problemdir. Babasil nədir? Babasil anal nahiyədə yerləşən damarların genişlənməsi və iltihabı ilə xarakterizə olunur. Daxili və xarici formaları mövcuddur və hər ikisi həyat keyfiyyətinə ciddi təsir göstərə bilər. Ən çox rast gəlinən əlamətlər: tualet zamanı və ya sonra qanaxma, oturarkən diskomfort və ağrı, qaşınma, yanma hissi, anal nahiyədə şişkinlik, tam boşalmama hissi. Bu əlamətlər adi hal deyil və laqeyd yanaşılmamalıdır. Risk faktorları: uzun müddət oturaq həyat tərzi, qəbizlik və düzgün olmayan qidalanma, hərəkətsizlik, stress, artıq çəki, hamiləlik və doğuş sonrası dövr. Babasil yalnız yaşlıların problemi deyil, gənc və aktiv insanlarda da tez-tez rast gəlinir. Niyə gecikmək təhlükəlidir? Vaxtında müalicə olunmayan babasil xronik ağrılara, davamlı qanaxmaya, anemiyaya, cərrahi müdaxiləyə ehtiyac yaranmasına səbəb ola bilər. Yaxşı xəbər nədir? Erkən mərhələdə müalicə ağrısız və effektivdir. Müasir tibbi üsullarla proses qısa müddətdə nəzarət altına alınır. Pasientin gündəlik həyatına minimal təsir göstərir. Unutmayın, sağlamlıq utanılacaq mövzu deyil. Gecikmək problemi kiçiltmir, dərinləşdirir. Əlamətləri hiss edirsinizsə, mütləq həkim proktoloqa müraciət edin. Erkən diaqnoz həyat keyfiyyətinizi qoruyur.